Vətən müharibəsində qazandığımız qələbədən 2 il ötür. Bu dövr bizim üçün zəfər hissi ilə keçən 2 təqvimli deməkdir. Amma yaxınlarını müharibədə itirənlər üçün bəlkə də 20 ilə bərabərdir. Düzdür, şəhidlər heç vaxt unudulmur. Amma anım günündə onların xatirəsini bir daha yad etmək bizim borcumuzdur. Beləliklə, Vətən müharibəsinin dəmir qanadlı qəhrəmanı, şəhid pilot Ramiz Qasımovun evindəyik. Ümumiyyətlə, 27 sentyabr 2020-ci il tarixini mən, necə deyim, düz alınsın, təqvimdən silmək istəyərdim. Amma digər tərəfdən isə onu düşünürəm ki, torpaqlarımızı işğaldan azad etməliydik. İndiki gündə yəni Azərbaycan torpağı daha qiymətlidir. Ona görə ki, o torpağın altında qiymətli oğullar var. İnanın ki, başqa dövlətlərdən ona iş təklifi gəlmişdi. O, heç birisini qəbul eləmirdi. Çünki deyirdi, vətənim dardadır. Torpağım düşmən tapdaq altındadır. Mən heç vaxt yəni, onu qəbul etmərəm ki, mən Azərbaycanı tərk eləyim. Düşmənim tapdaq altında olduğu torpaqları azad etmədən. Bu mənzilin yəni, anlamı mənim üçün tamam başqadır. Müqəddəs bir evdir, müqəddəs bir mənzildir. Ona görə ki, bu ev qəhrəmanlıqla qazanılan evdir. Ramizin vətən xidmətində göstərdiyi şücaətə görə möhtərəm prezidentimiz tərəfindən verilən bir evdir, mənzildir. Mən buna görə prezidentimizə dərin minnətdarlığımı bildirirəm. Onun evdə qoyduğu qayda qanunlar yenə də bizim ailədə hökm sürür. Yəni, mən onun qoyduğu o yolla gedirəm. İstədiyi o arzularla gedirəm. Mahnı Ramizin ən sevdiyi mahnıydı. Həyat yoldaşı deyir ki, dinləyəndə köhnə xatirələr gözünün önündə canlanır. Ramizi belə yada salır. Çox səmimi, qayğı keş, eyni zamanda biraz da hökümlü. Həmişə deyirdim ki, yəni, bilirəm, Ramiz hərbiçidir, öndə gedəndir. Amma heç vaxt inanın ki, onun şəhid olacağını düşünməmişdim. Yenə də gözümüz qapıda, qulağımız səsdə. Günümüz belə davam edir. Övladları üçün də ataları bir qəhrəmana çevrilib. Hər üçü atalarının arzularını yerinə yetirmək üçün çalışır. Atamla böyük arzusu mənim təhsil almağım idi. Yəni, yüksək banan universitetə girməkdir. Buna görə də yəni mən atama söz vermişəm ki, mən universitetə girəcəm. Qapı döyüləndilə biləm, atam gəlib, amma çanda görən başqa insandır. Mən demişdi ki, yaxşı oxu, pilot olu. İndi mən atamın ruhunu şad eləmək üçün, atamın adına yüksəkdə tutmaq üçün onu yerinə yetirəcəm. Mən atamla fəxr edirəm. Fəxr edirəm ki, belə bir qəhrəmanın qızıyam. Atama həmişə söz vermişəm ki, həmişə ciddi olacam. Pilot Ramiz Qasımov Spike uzun mənzilli raketlərlə silahlanan Mi-17 helikopteri ilə Tərtər Suqovuşan Talış istiqamətlərində Ermənistan ordusunun hədəflərini məhv edən birinci pilotlardan idi. O və iki heyət üzvü Tərtərdən geri dönən zaman helikopter vurulur. Ramiz Qasımov dərhal yoldaşlarına atılma əmri versə də, özü helikopteri yaşayış məntəqələrindən uzağa indirmək üçün qalır. Son anda paraşütlə atılsa da ağır zərbə alır. 25 gün komada qaldıqdan sonra oktyabrın 22-sində şəhid olur. Hərbiçini görəndə, hərbi vertolyotu görəndə bu istərsəmiz gözümüzü qabağında canlanır. Hər vətən haqqında, döyüşlər gedəndə, müharibədən bir xəbər alanda o bizim gözümüzün qabağında canlanır.
bizim için çok çətindir. Nə qədər çətin olsa da sonra biz sevinçlə, ümidlə yaşayırıq ki, bəli, həmd olsun Allah'a ki, o axıdılan qan boş yerə axıdılmadı. Arzusuna çatdı. Onun valideynləri vətən həsrəti ilə dünyasını dəyişdi. O da valideynlərlə söz vermişdi. Ən böyük arzusu Şuşa əməliyyatında iştirak etmək olsa da, təəssüf ki, bu baş tutmur. Buna baxmayaraq, indi şəhidin ruhu şaddır. Çünki arzusunda olduğu Şuşa artıq azaddır.